Noyabrın 22-sində repertuarların Azadlıq və Təhlükəsizlik İnstitutu 23 noyabr cəzasızlığa qarşı beynəlxalq günə həsr edilmiş cəzasızlığa son qoyulsun adlı dəyirmi masa keçirib. Cəzasızlığa qarşı beynəlxalq gün 2009-cu ilin 23 noyabrında Filippində 32 jurnalist və media nümayəndəsi olmaqla 58 şəxsin qətli yetirildiyi və tarixə Magundiano Ampatanın qətliamı kimi düşmüş hadisənin il dönümü ilə bağlıdır. Bu hadisəni törədənlər cəzalandırılmayıb. Azərbaycanda isə bu hadisələrdən 2 il sonra 23 noyabr 2011-ci ildə publisist jurnalist Rafiq Tağı ona edilmiş bıçaqlı hücumdan 4 gün sonra xəstəxanada dünyasını dəyişmişdir. Rafiq Tağıdan öncə isə 2005-ci ildə Monitor jurnalının baş redaktoru Elmar Hüseynov qətli yetirilmişdir deyə Rati sədri Emin Hüseynov qeyd edib. Tədbirdə çıxış edən Rafiq Tağının qardaşı İlqar Tağı bildirib ki, Rafiq Tağının işi ilə onlar 4 dəfə prezidentə müraciət ediblər. Prokurorluqdan prezidentə şikayət etsək də bizi prokurorluq özü formal olaraq çağırır. Prokurorluqdan biz şikayət yönümlü biz məktub göndərmişdik prezidentə. Prokurorluq özü bizi çağırır. Halbuki biz prezidentdən görüş istəmişik. Mən imtina elədim, ailə adımlarım. Biz dedik ki, biz sizdən şikayət göndərmişik, siz bizi çağırırsınız. Biz prezidentə sizdən şikayət eləməsiniz. Belə deyək. Ümumi qənaətim mənim şəxsən budur ki, cinayətin üstünün açılması yox, belə deyək, örtbasdır edilməsi üzərində iş gedir, özü intensiv iş gedir. Çünki vacib, şübhəli momentlər ki var, bizim vəsatətlərimizdə də özünü bildirir o şübhəli momentlər. Ona cavab vermirlər, söhbət açıq qalır yəni ki. Artıq bizim prezidentin ilk, belə deyək, Rafiqin qətlinin üstü açılmaqçısı haqqında qərarı da bir formal idi. Rus demişim, dilə qalıcı ilə belə formal bir şey idi. Bundan sonra da heç qəbul edilmir, heç baxmır da. Nə oldu, artisti qəbul edir, hansısa bir muğam ifadəsən, hər hansı bir dəmir qaldıranı bir qəbul edir. Bu oda fikir adamının qətlində, yəni ki, biganədir, ailəsini qəbulləmir, fikrimizi dinləmir. Rafiq Tağının dövründə azad sözün durumu başqa idi, indi başqa. Jurnalistlər indi müşahidə aparmırlar, satılırlar. Yüksək maaşlara görə öz əqidələrini satırlar. Dövlətin maliyyələşdirdiyi qəzetlər jurnalistləri özlərinə tərəf çəkir. Rafiq Tağı bizim ictimai həyatımızda, şuurumuzda əvəz edilməzdir və hələ də şuurumuzda qalacaq. Azad söz heç vaxt geri çəkilməyəcəkdir, deyə yazıcı jurnalist Rasim Qaraca bildirib. Azərbaycanda son 8 ildə qələm əhli qələm tutduğu üçün qətlə yetirilir. Bu cəmiyyətdə bütün insanları narahat edir. Məhkəmə araşdırmalarında demokratiya yoxdur. Jurnalistlər hədəf alınır, döyülür, həbs edilir, zərər yetirilir. Jurnalistlərlə bağlı işin araşdırılması dövlətin və ölkənin üzərinə düşür. Rafiq Tağı qətlə yetirildiyi zaman o ətrafda ən azı 5-8 mühafizə kameraları var idi ki, onlarda nələr vardı və ya kimlər vardı, bu hələ də bizlərə məlum deyildir. Ona görə də araşdırma qrupuna vətəndaş cəmiyyəti institutları da cəlb edilməli, cəmiyyət xəbərdar edilməlidir. Cinayət ola bilər, amma hamı əmin olmalıdır ki, o cinayət açılacaq, cəzasız qalmayacaq. Əgər demokratiyadan söhbət gedirsə, o zaman fikir azadlığına önəm verilməlidir. İfadə azadlığını indi qorumasaq, gələcəkdə istədiyimiz kimi yaşaya bilməyəcəyik, deyə media üzrə ekspert Ələsgər Məmmədli bildirib. Azadlıq qəzetinin baş redaktor müavini Rahim Hacıyev də qəzetinə olan təzyiqlərlə bağlı fikirlərini söyləyib. O bildirib ki, hökumət onlarla savaşır ki, Azadlıq qəzeti susturulmalıdır. Və bu gedişlə gələn həftənin 3-cü günü qəzetin bağlanmaq təhlükəsi yenə də var. Xural qəzetinin baş redaktoru Əvəz Zeynalının həyat yoldaşı Məlahət Zeynalı təəssüflə bildirib ki, jurnalistlər arasında həmrəlik günü gündən azalır. Məhz bu baxımdan da azad jurnalistika hakimiyyətin baskılarına tap gətirə bilmir. Dünyanın heç bir xalqı bizə borclu deyil. Biz özümüz söz azadlığı uğrunda əlimizdən gələn işləri görməliyik, deyə Azərbaycan Avropa Hərəkatının prezidenti Ramin Hacılı qeyd edib. Rati sədri Emin Hüseynov bəyan edib ki, Rafiq Tağının və Elmar Hüseynovun xatirəsini əbədiləşdirmək məqsədi ilə 23 noyabr 2013-cü il tarixdən 2 mart 2014-cü il tarixinə qədər, yəni Rafiq Tağının ölüm günündən Elmar Hüseynovun qətli yetirildiyi günə kimi yeni imza toplama kampaniyasına başlanacaq. Kampaniyanın əsas məqsədi Rafiq Tağı və Elmar Hüseynova Bakı şəhərinin mətbuat prospektində heykəllərin ucaldılmasıdır. Dekabr, yanvar, fevral ayı ərzində 3 ayla davam edəcək kampaniyada biz İctimaiyyət arasında həm Rafiq Dağı üçün, həmçinin də Elmar Hüseynov üçün xatirələrini əbədiləşdirmək üçün Azərbaycan Mərkəzi İcra Hakimiyyəti orqanları qarşısında belə bir təşəbbüslə irəli çıxacaq ki, bu qətlə yetirilmiş jurnalistlər üçün xatirəsini əbədiləşdirmək üçün bir barilyef, hər ikisinin bir şəkildə bir rəqs etdirən yaxud ayrı-ayrılıqda mı? Bunun üçün həm ictimaiyyətin iyanələrinə bir barilyef də və yaxud heykəl quraşdıra bilərik. Həmçinin də bu bir ictimai belə deyək, dirənişin bir addımı olacaq ki, biz göstərəcəyik ki, biz heç nə yaddan çıxartmırıq
Ve biz gazetelere de müracaat edeceğiz ki bu 3 ay ərzində Azerbaycan'ın azad söz carçıları hesab edilen gazeteler bize destek versinler bu defa. Gazetelerin ikinci bölümünde bize yer ayırsınlar. Ve hemen kampanyada o gördüğümüz böyle deyelim bannerin altında biz kampanya bari de kısa məlumat vereceğiz. Ve imzaları toplayacağız. Hem online rejimde hem de ferdi imkan üzerinde tertip olmuş erz üstünde. Ve Mart'ın ikisinde İlmar Hüseyin'in qətli etdiyi günü biz kampanyayı tamamlayıp hakimiyyəti təqdim edəcəyik ki bu məsələ həll olsun. Qanun Nəşriyyat Evinin direktoru Şahbaz Xudoğlu Qanun Nəşriyyat Evinə olan hücumla bağlı qısaca məlumat vererek bildirib ki hakimiyyət qısa bir zamanda bütün media institutlarını sıradan çıxarmaq istəyir.